Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. İş tapmaqda çətinlik çəkən şəxslər üçün Dövlət Məşğulluq Agentliyinin layihələri səhrada suya bənzəyir. Belə ki, agentliyə müraciət edən şəxslər fərqli layihələrdə iştirak etməklə işlə təmin olunmaq fürsəti qazanırlar. Gündəm.az xəbər verir ki, Dövlət Məşğulluq Agentliyinə müraciət etdikdən sonra müraciəti cavabsız qalanlar da az deyil. Agentliyin açıqlamasına görə müraciətlərə 5 iş günü ərzində baxılır və münasib iş təklif edilmədiyi, işə götürən tərəfindən vakansiyadan imtina edildiyi təqdirdə həmin şəxslər işsiz kimi qeydiyyata alınır. Hazırda işsiz kimi qeydiyyata düşən şəxslər üçün 175 sahə üzrə peşə hazırlığı həyata keçirilir. Bu siyahı ilə agentliyin saytında tanış olmaq mümkündür. Peşə hazırlığı iş axtaran və işsiz şəxslərin əmək bazarının tələbatına uyğun olaraq təhsil müəssisələrində ixtisasa və yeni ixtisasa yiyələnmək üçün məşğulluq haqqında Azərbaycan Respublikasının qanununun tələbləri nəzərə alınmaqla təhsil haqqında və peşə təhsili haqqında Azərbaycan Respublikasının qanunlarına uyğun olaraq peşə təhsili almasıdır. Peşə hazırlığının məqsədi iş axtaran veya işsiz şəxslərə müvafiq bilik ve bacarıq verməklə kısa müddət ərzində əmək bazarının tələblərinə cavab veren ixtisaslı kadrların hazırlamasından ibarətdir. Qeyd edək ki, peşə hazırlığı layihəsinə müraciət etmək istəyən şəxslər və yaşadığı rayon üzrə regional məşğulluq filiallarına müraciət edə bilər. Vətəndaşların orada qeydiyyatı aparılır, məşğulluq imkanları qiymətləndirilir və daha sonra peşə hazırlığı üzrə layihədə iştirak etmək istəyən müsahibələr də cəlb olunurlar. Ödənişsiz əsaslarla təşkil edən və 1-6 ay müddətində davam edən peşə hazırlığında iştirak edən işsiz şəxslər minimum aylık əmək haqqı məbləğində 345 AZN təqaüd ödənilir. Layihə ilə bağlı əlavə məlumat öyrənmək istəyən şəxslər 142 çağrı mərkəzi və ya 0900-994-12-596-4315 nömrələri ilə əlaqə saxlaya bilərlər.